Salam, hörmətli izləyicilər. Bu gün sizə mən Masazır Masazır, e, demə, Abşeron rayonu Masazır qəsəbəsində 3 otaq, 6 padvallı bir ev çək göstərəcəm. 1-ci olaraq çəkirəm Masazırın hardan evə gedirik, hardan gəlirik, yolun necini hamısını çəkib sizə göstərəcəm. Baxın. Üz istəm hava biraz küləklidir, səsim biraz yaxşı çıxmaya bilər. Görürsüz də bax oradan marshrut keçir maşrut keçirən, maşrutda yaxındır. Içindən, Düz gölü ətrafında. Qurtuluş 90-cı tərəf dönmürsüz. Masazının içindən Nohalı tərəfə qurtuluş tərəf dönmürsüz, sırtı boydan sağa dönürsüz. Düz gəlirsiz, burada Bank Respublika Arena, burada zall var. Üzr istəyirəm, stadion var. Və belə bir yerdir, gözəl bir yerdir. Masazın özü də hündür, ya qəşəng yerdir, havası da gözəldir. Görürsüz bu gül ə, market var burada. Rahat və güvərlik Gül Market və supermarket. Gül Marketin yanından örlən düz gedəcəyi bir dəqiqə evə. Bax bu binalardakı, burada yəni uşaqlar üçün əyləncəli yerlər də var, qəşəng, cəlğəli. Bax bu yolla düz aparacağam sizi, düz həmin evin üstünə. Aparacağam, göstərəcəyəm, həb çox gözəl. Özü üçün, özünə məxsus, özündən tikdiyi bir evi hal-hazırda e, ailəsi böyük olduğuna görə satır. Onun üçün satır, yəni məqsədi odur. Onun üçün satır. Bu yolla düz aparar sizi o evi göstərəcəmdir. Hal-hazırda gedirik. Dediyim həmin o e, gül market var. Burada rahat və güvənli gül market, bax supermarket, bax yanından burdan baxın gedirik. Düz o evə tərəf gedirik. Burada qara ət dükanı var. Görürsüzlər? Bax bunu da keçirik. Baxın qara ət dükanı keçirik yonda siz düz evin üstünə aparıram. Yəni bu eksklüziv olaraq bu ev, yəni tam yolunla pram aparıram düz evin üstünə. Həmen satılan evin üstünə özü üçün və özünə məxsus olan tikilmiş, özü tik, yəni e, ev yərisi özü tikib özü üçün. Ailəsi sadəcə oğlu üçün xeyir işlədiyi üçün ev böyük, yəni lazımdır bir az. Yəni ona görə satılır evi. Yeri çox gözəl yerdir, havası keçən sərin yerdir. Burada ağazaqanaq demək olar ki yoxdur. Sənədləri qaydasındadır. Görürsüz va yolu tamamilə çəkib sizə göstərirəm. Baxın. Xahiş edirəm axıra kimi izləyin. Evini də görəcəksiz. Baxın buranın market bax. Görsən burda market meyvəzad marketdə var. Meyvə, tərəvəz və rə va. Keçəndən sonra bax görürsüz va burdan düz e, evə gedəsi, həyət evlərinə gedəsi yolumuz orada görəsiz. məktəb yaxınlığında da özdə, məktəbdə yaxınlığında var. Bağça yaxınlığında var. Qazı, su, işıq hamısı normal vəziyyətdə. Kanalizasiya xətləri hamısı gözəl vəziyyətdə. Baxın, düz küçəni tam olaraq çəkirəm ki, baxın, lazım olsa mənə heçsən eləmədən bu evin gəlib qapısını döyüb e, evə daxil, ev yersi, qapın, daxil olub evə baxa bilərsiniz. Baxın. şənir tam olaraq çəkmişəm də yəni gələndə bir başa bu evin düz gələ biləcəksiniz yolları görsə də yəni e, çınqıldaqla asfalt çəkəcəklər yeni döşəyirlər bu çınqılı gəldik çatdıq biz həmen bu evimizə indi evi çöldən olaraq çəkib göstərəcəm indi çöldən olaraq göstərəcəm sonra daxil olacağıq həyət evimizə. Bax bu giriş darvazasıdır. Gördünüz kimi. Çox gözəl. Özü dəmiri qalın da. Yəni özü düzəltdirib, yəni bəc düzəltdi, qalın düzəltdir dəmiri. Görürsüz dəmir darvazası. Bir set e, evin üstü navestdir. Əlavə üzüm çardağı da var. Görürsüzmü üzüm çardağını? Həyət e, evin qabağında belə düzəldib oturmaq üçün e, skameyka düzəldib, ondan sonra nar ağacı, üzüm, alma həyətində meyvəsi də var. Daxil oluq evin həyətinə. Həyətinə daxil oluruq. Görürsüz nə qəşəng Navəsliləyevin həyətinə, gözəl. Çox gözəl evdir. Əsl, yəni kim elə bilər ki, özü üçün ev tikmək? Bax belə tikirlər, belə düzəldirlər, Navəslis adıdır. Görürsüz qəşəng yerdir, çox gözəl. Yerdə də özə masajırın, havası gözəl, təmiz. Həyətində güllər əkilib. Üzüm, yenə dediyim kimi alma, sənədləri tam qaydasında olan bir evdir bu. Evə daxil olacaq birinci mətbəxinə. Yəni birinci mətbəx deyəndə zirzəmi e, kimi nəzərdə tutulur, amma ki bu evdir, paxtdır, altı evdir bunun. Bura da üzr istəyirəm e, əlavə həyətində ayaq yoludur. Daxil oluq indi daxil olaq evin görün üç daş aşağı düşəcək. Daxil olub aşağıda evin zirzəmi demək olmaz, otaq demək olar paxtdır bura. İşlanı da yandırdım. Baxın, görünə gözəldir. Döşəməsi istipoldur. İstipol. İstili sistemi kombidir. Döşəmə istipoldur. Burdan daxil olub bu otağa. Yəni evin e, yuxarıda 3 otaqdır, aşağıda isə belə boyda 1, 2, hardasa 3 otaq da aşağıda olacaq. Gördüz kimi gözəl. Buradan keçək. Demək, sağ sanuzerdir. Evin 1-ci mərtəbədə sanuzer. Sanuzerdir. Bura mətbəxidir. Mətbəxidir bura. Ev 4 e, tərəfi cüt daşdır. Üstən 4 tərəf cüt daşdır. Buradakı banka balon, əşyaları yığmaq üçün qəşəng gözəl banka balon yığmaq üçün bir polkasız da düzəliyürsə banka balan var. Dədim kimi döşəməsi isti poldur. Və sizə bir dənə eksklüziv olaraq bir dənə otaq göstərəm. Baxın. Buralar ki ev yəhəsi nəzərə tutur ki, e, necə deyirlər, yaddan çıxdır istəyirəm. Əlbəttə ki, e, hə, üzü istərim paranoi. Paranoi üçün qəşəng düzəldib buranı ev yəhəsi görürsüz bəki aşan taxtadan beləncə apşika taxtası ilə düzəldi. amma indi istifadə edə bilərlər. bura məsələn qışlıq, nə bilim yaylıq paltar yığılır, əqqabı yığılır. belə istifadə edirlər. yəni ev yəsi bura onu üçün düzəldi ki, bura parnoy yəni eləmək üçün. parnoy olsun bura, görək gözəl düzəldi ev yəsi. gördünüz kimi həmən bax bu ev indi qalxacaq ikinci mərtəbəsinə. aşağı mərtəbəninə çəkdim, göstərdim sizə. gördünüz də yəni necədir, yəni gözəl səliqəli qalxaq indi e, qalxaqın İndi e, evin yuxarı üç otağını göstərim sizə. İndi qalxacağıq evə. Həyəti bir də çəkirəm, görürsüz. Hörmətli izləyicilər, qalxaq evin e, demək başdı 2 mərtəbədir. 3 4 5 6 7 8 9 10 10 11 daş. Qalxı yuxarı evi çəkin göstərin. Çox gözəl evdir. Yəni qaçıtmayın bu evi. Kanalıma da abunə olun. Kanalımda yeni-yeni gözəl evlər görəcəksiniz. Kimsə də ev satmaq istəsə mənimlə əlaqə saxlasın. Kaydır istəsini gördünüz? Kaydır istəsidir bu. Evə daxil olduq. Kaydır istəsini bir də çək göstərərəm sizə. Görürsüz, yəni burada iş qapısında yerləşir. Bu sanuzerdir evin. Sanuzerdir. Gördüyünüz kimi sanuzeri. Burda yataq otağıdır. Geniş yataq otağıdır. Bütün e, yataq otağına aid olan əşyalar hamısı tam olaraq yerləşdirilib. Gördünüz. Tam olaraq yerləşdirilib. Pəncərəsi cüt daş görürsə öz həyətinə baxır. İşıqlıdır. Yəni evin həyətinə işıq düşür. Ev, ev üz istəmir. Ev həyətdən evə, otağa işıq düşür. Keçək ikinci yataq otağına. Bu da ikinci yataq otağı. İkinci otaq otağı. Onda evlə arasında o ərazi var, zəborun ev arasında. Orada bu ev aitti. Bu da ikinci yataq otağıdır. Bura da ki mətbəxidir. Xanımların sevdiyi mətbəxdir. Mətbəx də genişdir, gördüyünüz kimi. Yəni mətbəx mebeli Böyükdür. Yəni evə aid, mətbəxə aid olan əşyalar tam olaraq yerləşə bilər. Və burda mətbəxi bu tərəfdən çəkin və mətbəxdən balkona çıxışı var. Baxın, balkonu. Evin elə bir balkonu var, balkona çıxışı var. Görürsünüzmü? Balkonda da oturmaq olur. Qəşəng çaydağ, üzüm çadağı. Binaları görürsüz də, yəqin ki, va binalar görsənər burdan. Çox yaxındır. Çox, yəni məşhurda, məktəbə yaxın yerdədir. Özüsin tikilmiş evdir. Belə bir evi qaçırtmayın almaq istəyə gəlsin, qiymətini də deyəcəm sizə. Gəlsin, razılaşsın, yəni alsın. Hə, keçirik evin əsas qonaq otağına. Qonaq otağını görsərirəm sizə. Görürsüzmü? Yəni remonta ehtiyac yoxdur evin. Evin remontu tam olaraq özünə malisindir. Yəni remont ehtiyacı yoxdur. Düzdür, 5-6 ilin remontudur. Yəni ehtiyac yoxdur remontuna. Gördüyünüz kimi. Bu da qonaq otağı. Evimizin qiyməti 78.000 500 manatdır. 78500 manata deyilir. Aşağı yeri var. Yəni endirim olacaq. Sənədləri çıxarışdır. Tam olaraq çıxarışdır sənədləri. Mülkiyyətli, torpaq çıxarışı da var, evin də var. Yəni hamısı tam hazır vəziyyətdə. Və Gəlin alın, gözəl evdir. İndi keçəyəm həyətə. Üzür xahiş edirəm, xahiş edirəm kanalıma abunə olun. 78500 manat olan belə gözəl evi əldən buraxmayın. Gəlin alın. Sağ olun, sağ olun da qalın.